Salam, hər vaxtınız xeyir. Xəbər portalı kanalına abunə olun və bildiriş zınrovunu açın ki, ən son xəbərləri izləyə biləsiniz. Xəbərə keçməzdən qabaq videoyu bəyənin və zəhmət olmasa videonu izləyərək yorumlarda fikirlərinizi bildirməyi unutmayın. Cəbhənin Ağdam istiqamətində gedən döyüşlərdə Ermənistan silahlı qüvvələrinin bölmələrinə ciddi ziyan vurulub. Müdafiə Nazirliyindən bir qaza verilən məlumata görə, bu istiqamətindəki 37-ci atıcı diviziyanın 4-cü matatıcı alayının müdafiə sahəsindəki minatan batareyasına endirilən artilleri zərbələri nəticəsində düşmən itki verərək mövqelərini tərk edib. Alayın gücləndirilməsi məqsədi ilə buraya gətirilən və içərisində könüllülər olan avtobus qəzaya uğrayıb. Nəticədə 30 nəfərədək ehtiyatdan çağrılmış hərbi vəzifəlilərin xəsarət aldığı məlum olub. 62-ci Artilleriya Brigadasının 4-cü reaktiv divizyonunun atəşə tutulması nəticəsində 1 mm grad yayılım atəşli reaktiv sistemi sıradan çıxarılıb. Şəxsi heyət arasında ölən və yaralanan var. Ermənistanlı hüquq müdafiəçisi Georgi Vanyan ölkənin baş naziri Nikol Paşinyana açıq məktubla müraciət edib. İBİAS xəbər verir ki, bu barədə trend erməni kimlərinə istinadən məlumat verir. Hüquq müdafiəçisi Ermənistan hökumətini xaricdən dəstək gözləmək əvəzinə Azərbaycanı müttəfiq kimi görməyə və danışıqlara getməyə çağırıb. Ermənistan öz vətəndaşlarına qarşı cinayət həddini çoxdan keçib. Cinayətkarcasına qələbə qazanmaq tamaşasını dayandırın. Qonşu üzərində qələbə qazınmazlar, qonşunu məhv etməzlər. Qonşu ilə danışarlar, qarşılıqlı anlaşma əldə olunana kimi danışarlar. Qonşuların bir-birini məhv etmək cəhdi tərəflərin özlərini məhv etməsinə aparan yoldur. Strateji müttəfiqin xilaskar gücü barədə yalandan imtina edin. Gülüz müttəfiq axtarışından əl çəkin. Soyqırımın tanınması üçün beynəlxalq ictimaiyyətdən biabırçı sədəqə olmağı bitirin. Son 30 ildə, xüsusən də bugün bizim bir müttəfiqimiz ola bilərdi, bu da qonşu Azərbaycandır. Danışın, qorxmadan həmkarınızın üzünə baxın. Zəngilanda və işğaldan azad edilmiş digər ərazilərə baxış zamanı əldə olunan materiallardan sübut edilib ki, Azərbaycan ordusu yalnız Ermənistan silahlı qüvvələri ilə deyil, həm də muzlu əcnəbilərdən ibarət hərbi qruplaşmalarla mübarizə aparır. İBİAS xəbər verir ki, bunu Müdafiə Nazirliyinin mətbuat katibi Anar Eyvazov bildirib. Düşmən bilməlidir ki, nə əcnəbi döyüşçülər, nə də hansısa könüllü dəstələr Azərbaycan əskərini durdura bilməz. Həyatda qalmaq üçün onların bir yolu var, vaxt itirmədən silahı yerə qoyaraq döyüş meydanını tərk etmək. Bu gün növbəti dəfə Ermənistan silahlı qüvvələri elan edilmiş humanitar atəşkəs rejiminin tələblərini kobud şəkildə pozmaqla bərdə rayonuna müxtəlif istiqamətlərdən intensiv raket və ağır artilleriyadan atəşə tutub. Publikazın Qarabağ bürosunun verdiyi məlumata görə, düşmən mərmilərindən biri rayonun Yeni Əyricə kəndində fərdi yaşayış evinə düşüb. Nəticədə 2004-cü il təvəllüdlü Rəhimov Şahmalı ətraf oğlu həlak olub, yaşayış evinə isə ciddi ziyan dəyib. Erməni terrorunun qurbanı olan Şahmalının fotosunu təqdim edirik. Ermənistan ordusu Azərbaycan ərazilərini heç vaxt öz qüvvəsi ilə işğal edə bilməzdi. Zaman-zaman şahidi olmuşuq ki, təcavüzkar ölkə həmişə havadarlarına arxayın olub və onların hesabına böyük Ermənistan dövləti yaratmaq iddiasını gerçəkləşdirmək istəyib. Onlar bugün də bu iddialarından əl çəkmək istəmirlər. Ancaq qüdrətli Azərbaycan ordusu Müzəffər Ali Baş Komandan İlham Əliyevin rəhbərliyi ilə təcavüzkarın bütün arzusunu puç edib. Sentyabrın 27-sində işğalçı Ermənistanın başladığı geniş miqyaslı təxribat və bununla da Azərbaycanın daha bir neçə yaşayış məntəqəsini işğal edəcəkləri xülyası ürəklərində qaldı. Ordumuz bu dəfə də təcavüzkarları darmadağın edir və 27 illik yurt həsrətinə son qoyur. İBİAS xəbər verir ki, bu fikirləri Azərbaycan Demokratiya və İnsan Hüquqları Komitəsinin sədri, hüquq üzrə fəlsəfə doktoru Çingiz Gənizadə bildirib. Gənizadə deyib ki, muzlu döyüşçüləri öz sıralarına daxil edən Ermənistan ordusu yenə də Azərbaycan silahlı qüvvələri qarşısında davam gətirə bilmir. Güya Azərbaycan ordusunun muzlu döyüşçülərdən istifadə etməsi barədə Ermənistan tərəfindən yayılan dezinformasiya da ifşa olundu. Dövlət başçımızın dünyanın aparıcı kütləvi informasiya vasitələrinə verdiyi müsahibələrdə muzlu döyüşçülərin Azərbaycan ordusunda deyil, Ermənistan tərəfindən vuruşduğu faktlarla öz əksini tapdı. Artıq dünya ictimaiyyəti erməni yalanlarına inanmır. Ermənistan ötən əsrin 90-cı illərində olduğu kimi muzlu döyüşçülərdən və diaspor könüllülərindən savaşda istifadə praktikasını indiki müharibəyə də tətbiq etməkdədir.
Dünyanın nüfuzlu nəşrlərində və sosial şəbəkələrdə bu barədə müxtəlif ölkələrdən müharibədə iştirak üçün Qarabağa gəlmiş döyüşçülərin öz dilindən xeyli informasiyalar var. Franca 24, Reuters, Associated Press, Kommersant, Liberation kimi nüfuzlu kimlərin bu barədə təqdim etdiyi materiallarda Ermənistan ordusunda muzluların vuruşluğu qeyd edilir. Ermənistan rəsmilərinin tez-tez Azərbaycanı Suriyadan və digər ölkələrdən muzlu terrorçuları döyüşmək üçün Qarabağa gətirməkdə ittiham etməsində də əsas məqsədlərinin beynəlxalq ictimaiyyəti çaşdırmaq və qabaqdan gəlmişlik etmək olduğu üzə çıxır. Məsələn, Franci 24-də dərc olunmuş materialda 28 yaşlı Fransa vətəndaşı Sipan Muradiyanın muzda Xocavənd istiqamətində döyüşdüyü öz əksini tapıb. Bundan başqa Fransadakı erməni diasporunun başqa üzvlərinin də nağd pul qarşılığında Azərbaycana qarşı döyüşlərdə iştirakı faktlarla təsdiq olunub. Təkcə Fransadan deyil, dünyanın müxtəlif ölkələrindən, Suriyada Livandan erməni diaspor təşkilatlarının koordinasiyası əsasında həm erməni əsilli, həm də digər etnik mənsubiyyətləri olan xarici ölkə vətəndaşlarının Qarabağa gətirildiyi sübut olunub. Bu günlərdə işğaldan azad olunmuş Zəngilan rayonu ərazisində Ermənistan Milli Təhlükəsizlik Xidmətinin istifadəsində olmuş binada baxış zamanı bəzi sənədli materiallar aşkarlanıb. Həmin materiallar təhlil olunarkən, onların arasında Suriya vətəndaşlarına aid siyahı və pasportların surətlərinin olduğu müəyyən edilib. Bu fakt bir daha təsdiqlədik. Ermənistan ordusunda muzlu döyüşçülər, əsasən də terrorçular o qədər də az deyil. Həmin araşdırma zamanı məlum oldu ki, siyahıda adları qeyd olunmuş 60 Suriyalı erməni işğal olunmuş ərazilərdə Ermənistan tərəfindən aparılmış qanunsuz məskunlaşma prosesində Zəngilan rayonu ərazisinə köçürülüb. Bunu faktlarda təsdiqləyir. 02.05.1964-cü il təvəllüdlü Suriya vətəndaşı, Suriyanın Hasekə bölgəsinin sakini Bazuh Rasepov, 12.11.1969-cu il təvəllüdlü Suriya vətəndaşı, Suriyanın Hələb şəhərinin sakini İskandarın Hartun Avadis və 01.01.1962-ci ildə Suriyada anadan olmuş Ermənistan vətəndaşı Kirakos Babkin adına verilmiş pasportların kserosurətləri də aşkarlanıb. Yeri gəlmişkən, böyük erməni icmasının məskunlaşdığı, terror yuvası kimi tanınan Livandan da Qarabağa döyüşməyə gələn muzlular haqqında xeyli məlumat var. Livan vətəndaşı olan erməni əsilli opera müğənnisi Kevork Hacıyan döyüşlər zamanı ölüb. Livan parlamentinin deputatı, ermənilərin bu ərəb ölkəsində fəaliyyət göstərən ən böyük siyasi partiyasının sədri Akop Baqratunyan da Livandan Ermənistana və Dağlı Qarabağa gedən muzluların olduğunu gizlətməyib. Ermənistanda xaricdən gələn muzlulara təlim keçən hərbiçi Karapet Ağacanyan da hazırda təlim keçdiyi təkcə bir qrupda 20 Livan vətəndaşı olduğunu bildirib. Uzun müddətdən bəri Azərbaycanın işğal edilmiş ərazilərində qeyri-qanuni məskunlaşdırma siyasəti həyata keçirən Ermənistan 2020-ci ilin sentyabr ayında xüsusilə Livandan olan ermənilərin bu torpaqlara köçürülməsi siyasətini həyata keçirməyə başladı. Sosial şəbəkələrdə Livandan olan ailənin Azərbaycan xalqı üçün böyük tarixi və mənəvi əhəmiyyətə malik olan Şuşa şəhərində yerləşdirilməsi haqqında məlumatlar yayılmışdı. Azərbaycan tərəfi dəfələrlə vurğulanmışdı ki, işğal olunmuş ərazilərdə həyata keçirilən qeyri-qanuni məskunlaşdırma siyasətinin heç bir qüvvəsi yoxdur və Azərbaycan onun nəticələrini tanımır. Faktlar da təsdiqləyir ki, bu gün Ermənistan rəhbərliyi muzlu döyüşçülərdən yararlanır. Azərbaycanın isə buna ehtiyacı yoxdur. Prezident İlham Əliyev Fransanın Figaro qəzetinə və digər kiblərə müsahibəsində də bu barədə öz mövqeyini bildirib. Bizə bizimlə birgə vuruşacaq əcnəbilər lazım deyil, çünki bizim 100 min nəfərdən ibarət nizami ordumuz var. Bizim müasir avadanlığımız var, bizim 30 ildir ki, işğaldan əziyyət çəkən motivasiyalı insanlarımız var. Biz hətta tam səfərbərliyi belə elan etməmişik. Bizə döyüşdə əlavə insan lazım olsa, biz daha çoxlarını çağırarıq. Odur ki, bu Azərbaycanı təcavüzkar kimi təqdim etmək üçün daha bir cəhddir və həmçinin onlara döyüş meydanında qalib gələn Azərbaycan ordusunun potensialını azaltmaq üçün Ermənistanın cəhdidir.